Canınızı sizi məhv eləyərəm. Bu qədər səviyyəsiz, intelleksiz, mədəniyyətdən və mənəviyyətdən uzaq adamları... Mən, Cəmil müəllim, sizə bir də xəbərdarlıq edirəm. İlham Əliyev hökuməti dizinə qədər, şəxsən İlham Əliyev xırtdəyinə qədər korrupsiyanın içindədir. Bunun fərqi, bundan utanın. Görün, siz bu milləti nə görə salmışsınız? Azərbaycanda heç vaxt belə bir hakimiyyət olmayıb ki, indiki qədər çirkin olmasın. Yığışdırın özünüzü. Bu hakimiyyət getməlidir.